3D vizualizator. Sadə dildə desək, 3D vizualizator mövcud olmayan obyektin foto şəklini çəkən peşəkardır. İstər tikəcəyiniz evin interyeri olsun, istərsə də yaratmaq istədiyiniz məhsul. Əgər nəticə hazır olmadan onun necə görünəcəyinə öncədən baxmaq istəyirsinizsə, sizə 3D vizualizator lazımdır. Step IC Akademiyasının təqdimatında bu dəfə 3D vizualizator peşəsi haqqında danışırıq. Fərz edək ki, yeni şirkətiniz üçün böyük ofis obyekti götürmüşsünüz və onun daxili interyerinin sizin şirkətə uyğun tərzdə modern və zövqlü təmir olunmasını istəyirsiniz. Bunun üçün bir interyer dizayner cəlb edirsiniz və o, arxitektorla birləşərək sizə çertyojlar təqdim edir. O, həmçinin izah edir ki, məsələn, bu ofisin bu otağının ölçüləri bu formada olacaq, divarlar ağ rəngdə olacaq, döşəmə mat dizaynda və mebellər italyan üslubunda olacaq. Belə vəziyyətdə əgər özünüz arxitektor deyilsinizsə, böyük ehtimal o çertyojlardan heç nə başa düşməyəcəksiniz. İnteryer dizaynerin izahı isə sizin üçün yetərli olmaya bilər. Ola bilər ki, siz onunla razılaşıb işlərə başlayasınız, amma təmir tam bitdikdən sonra ofisinizin interyeri sizi qane etməsin. Məcbur ya bu dizaynla barışmalı olacaqsınız, ya da xərç çəkib təmiri yenidən başladacaqsınız. Bütün bunlar da öz növbəsində sizə çoxlu pul, vaxt və enerji israfı yaşadacaq. Belə halların yaşanmaması üçün isə köməyinizə 3D vizualizatorlar çatır. Gəlin prosesi biraz daha detallı izah edək. İlk olaraq dizayner 3D vizualizatora texniki tapşırıq verir. O isə tapşırıqdakı çertyoj və obyektlərin izahı əsasında işə başlayır. Bunun üçün ən çox tanınan alətlərdən biri 3ds Max proqramıdır. Sözü gedən peşə adamı əldə olan çertyojlar əsasında bu proqramda ofisinizin virtual maketinə hazırlayır və o məkanda döşəmənin ən kiçik detalından tutmuş masa üzərindəki dipçəyə qədər bütün xırdalıqlar təsvir edilir. Daha sonra kölgələri və işığı tənzimləyir və sonda sizə həmin maketin fotolarını təqdim edir. O fotolar o qədər realistik görünür ki, sanki belə bir obyekt artıq tikilib və kimsə o obyektin içəridən şəkillərini çəkib sizə gətirib. Bəzi vizualizatorlar foto ilə kifayətlənmir animasiyalar da əlavə edərək sizə video təqdim edirlər. Hətta bəzi dizayn şirkətləri bu məsələyə VR texnologiyalarını əlavə edərək sizə bu virtual məkanda gəzinti imkanını yaşadır. Yəni VR-ı taxırsınız və hələ mövcud olmayan bir ofisin içində gəzirsiniz. Hər bir detallə maraqlanıb gələcək dizaynınızdan zövq alabilirsiniz. Buna görə də bəziləri 3D vizualizatoru gələcəyi təsvir edən rəssam adlandırır. Təbii ki, 3D vizualizator təkcə interyer dizaynı çəkmir, amma bu peşəkarların əksəriyyəti məhz bu işdən qazanırlar. Sahə isə genişdir. 3D vizualizatorlar nəhəng binanın tikintisindən tutmuş kiçik əşyalara qədər obyektləri 3D formatda virtual mühitdə canlandırırlar. Yadınızdadırsa, əvvəllər tikinti şirkətləri arxitektordan çertyoju alıb fiziki maket sifariş edirdilər. Kartondan düzəldilən maket gələcək binanın, onun yanında ağacların, parkın necə görünəcəyini təsvir edirdi və tikinti şirkətinin ofisində böyük bir masanın üzərində yerləşdirilirdi. İndi bütün bunlar 3D vizualizator tərəfindən canlandırılır və yekə ekranlarda göstərilir. Saytlarda gördüyünüz məhsul şəkillərini də bəzən 3D vizualizatorlar hazırlayırlar. Ələxsus startup sahəsində də bu tərtibat geniş yayılıb. Çünki cihazın görüntüsünü 3D vizualizatordan sifariş etmək, onun bir ədədini hazırlayıb fotolarını çəkdirməkdən daha münasibdir. Gələcək məhsulunuzun 3D maketini hazırlayıb onu öz auditoriyanıza göstərərək bu məhsulun nə qədər seviləcəyini öncədən hesablaya bilərsiniz. Bu peşənin üstünlükləri də var, çətinlikləri də. Üstünlüklər ondan ibarətdir ki, bu məsafədən olan bir işdir. Siz xaricdən də sifarişlər əldə edə bilərsiniz və heç evdən çıxmadan layihəni təqdim edib ödənişləri ala bilərsiniz. Çətinliklər isə ondadır ki, sizdən həm kreativlik, həm çertyoj oxuma bacarığı, həm də bu sahə üzrə biraz tanınmağınız tələb olunur. Bu peşə hazırda o qədər də məşhur deyil. Ona görə də əgər siz bu işlə məşğul olsanız, özünüzü tanınmağınız üzərində çalışmalısınız. Dostlarınıza, ətrafınıza bu barədə deməlisiniz. Həvəskar işlərinizi paylaşmalısınız və özünüz üçün portfolio hazırlamalısınız. Əgər bunları eləsəz, belə xidmət istəyən şəxslər və şirkətlər sizi daha tez tapacaq və bu peşədən çox yaxşı qazanc əldə edəcəksiniz. Ona görə də bir çox 3D vizualizatorlar məsləhət görürlər ki, siz bu peşəyə evdə tək başınıza yox, kurslarda yiyələnəsiniz. Çünki bu halda siz daha tez tanınıb özünüz üçün
daha tez potensial müştərilər tapa biləcəksiniz. Əgər bu videodan sonra sizdə də bu peşəyə maraq yarandısa, ünvanımız məlumdur. Videonun açıqlama qismində yerləşdirəcəyimiz linkdən Step IT Akademiyasının saytına keçərək tədris proqramı və digər məlumatlar ilə yaxından tanış ola bilərsiniz. Daha çox texnoloji və faydalı məlumatlar üçün isə YouTube kanalımıza abunə olmaq, bizi Instagramda izləmək yadınızdan çıxmasın.